Salam. Anonim şəkilçilər mövzusunda izahlara davam edirik. Növbəti şəkilçi ca 2 cür. Ca 2 cür şəkilçisi də anonimliyi çox olan şəkilçidir və o 7 funksiya daşıyır. Birinci, əgər ca necə sualına cavab verir və onu biz mətndən ata biliriksə, birləşmədən və yaxud sözdən ata biliriksə, deməli o ədat olacaq. Necə sualı və atılsa olur ədat. Necə sualına cavab verib ata bilməsək, onda o leksik şəkilçi olacaq və zərf düzəldəcək. Qədər ilə görə bu üçündən hansı biri ilə əvəzlənsə qoşma olacaq. Və qoşma kimi artıq canın özünün 3 anonimliyi var. Qoşmanın müxtəlif növlərini yaradır. Bənzətmə, birgəlik və istinad qoşması olaraq deməli ca bunlarla əvəzlənə bildikdə artıq şəkilçi yox olur, köməkçi nitq hissəsi, qoşma. Və ca həm də isim düzəldən şəkilçidir. Əgər ca şəkilçili söz nə sualına cavab verirsə, deməli ca orada leksik şəkilçidir və isim düzəldir. Bundan əlavə həm də ca fe'l bağlama şəkilçisi olan ınca 4 cür şəkilçisinin tərkibində də işlənir və bu zaman o artıq şəkilçi özü ayrılıqda şəkilçi olmur, ınca şəkilçisinin tərkibinə daxil olur. Ona görə biz bunu başqa bir deməli bölgüdə də verə bilərik. Inca 4 cür şəkilçisi. Burada artıq ca həmin şəkilçinin tərkibindədir və bunlar birlikdə bir şəkilçidir. Yəni ca orada özü ayrıca müstəqil şəkilçi deyil. İndi nümunələr üzrə fikirləri artıq dəqiqləşdirək və növbəti videolara keçək.